Bu bizim Xıdırın girəcəyində hamam var idi Əşrəf işlədən. Hə, Əşrəfin hamamı. Yaxşı, qırağa çıxa bilmirəm. Bax, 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 bax. Vakil levası idi. Deyə ha. Bu elə. O hangi bu? Bu, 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 bu. O deyə o duran da kimət. Deyə bu, deyə bu, deyə bu. Bu. Hə, böyründən girmir, deyə bu hamam böyründən, bu. Deyə budur. Bax, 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 Fəhruz. Burada qaldı görür. Bax, bu baban gelin evidir. Bax, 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 bu. Ayna dura bilmirəm, qorxumdan, yalanı yoxdur. Bax, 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 bu Bəhvancı Levidir. Daldakı ev kimin idi o? Hansı? O, Əhəd müəllim gilini səsləndirəcək. Elə? Yox, bu, bu da Əhəd müəllim gilini evi. Bax, bax, bu. O, qoy görün, bəs hamamın dalında Vahid gilini evi var idi. Nə, odur. Deyə, bax, odur. Ya, budur ya, odur. Yox, bunun alt tərəfində, nə danışsın? Yox, hamamı böyründən keçmirdim, belə. Hə, də burasından keçirdim, mən öz evimizi tanımıram, bu, bacım gilini evi. Qoy görüm. Bax, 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 bax. Bu çayxanadır, Buludun çayxanası. Bu Buludun çayxanasının dalı Vahikil Nevi idi, Mekinin yanı. Bax, deyə ha, deyə ha. Bax, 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 bax. Vahik, o Nürdəgil Nevidir, Vaqif Arid, Rəhməti Məhərrəm Kinin eznəsi. Bax, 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 odur, onun qabağında da... Vahikilin evləridir, ha. Durub. Görək, bunu söndürək.